Buyurun səs tamaşaçılarımız, zəhmətkeş ulduzlar efirdədir. Bu şaxtalı qış günündə mən sizi İsmail'dan salamlayıram. Bugün də çox maraqlı günümüz olan o dikverişimizin bir anını belə qaçırmayın. Dağlar bir anadır əzəldən sənə, qartallar yurdusan ay ısımayı. Naxış naxış vurub gül cəmalına, baskalın qoynu yaz yay ısımayı. Dağlar bir anadır əzəldən sənə, qartallar yurdusan ay ısımayı. Budur qonaqlarım da sağ salamat gəlib çatdılar. Xoş gördü hər birinizi. Necəsiniz? Çox sağ ol. Necə gəldiniz? Qəşəy rahat yata yata. Qonaqlarımıza hiç təqdimatı ehtiyac yoxdur, ama protokol için yine de deyəcəm. Aşıq Vüqar Mahmudoğlu, hoş gördü Aşıq. Hoş gününüz olsun, çok əliyam. Sizinle her yoldaşlarım, her seferim mənim için doğrudan belə həm ləzzetli olur, həm özüm gəncləşirəm, həm özümü bir özüm kimi təzdən yenidən tanıyıram. Karşılıklıdır. Gözəl xanımız Cığatil xanım, çoxdan da görüşmürdü. Ay Cığatil xanım. Can, can, doğrudur. Hoş gördük deyirəm bütün televiziya tamaşaçılarını da. Sizi də xoş gördük. Doğrudan dəfələrlə dəvətlər olsa da heç cürə alınmırdı. Axır ki bugün sevindim sizi görməyə. Şad oldum. Çok sağ olun. Və gözəl müğənnimiz Tural Ağdamlı, Tural Ağayev. Necə say Tural? Təşəkkür edirəm, çok sağ olun. Biz de salamlayırıq hər kəsi. Efir vasitəsindən bizi izleyen tamaşaçılarımızı, sizleri salamlayırıq. İsmailli'de adam nətər olar? Əla. Artıq dağların başı qardır. Maşallah, elə havası da biraz bizim havalar kimidir, Qarabağ havasıdır. Çok güzeldi. Bir söz əziz tamaşaçılarımız, gördüğünüz gibi qonaqlarımız her hafta olduğu gibi çok maraqlıdır. Bugün sazlı, sözlü ve musiqili bir gün olacak. Bol gülüşlü, bol güneşli bir gün olacak. Odaki verişimizin bir anı belə kaçırmayın. Helaliyse, necə deyirlər, yolcu yolunda gerek, zähmet geç ulduzlar, iş başına. Getdi. Bilirsiniz ki, əziz tamaşaçılarımız, daimi tamaşaçılar da bilirlər ki, beşimizin birinci bölümündə qeyri-adi istedadı malik olan insanları, yəni rayonun fəxri olan insanları çəkirik. Bugün elə bir insana sizi tanış eləyəcəm ki, özüm ilk dəfə onu tanıyanı, yəni doğrudan da çox təəccüblənmişdim. Bu insan velosipedlə bütün Azərbaycanı qarış-qarış gəzib. Amma bu günləri bu insan velosipedlə elə bir iş görüb ki, yəni bu velosipedin başına elə bir oğlum açıb ki, yəni onu sadəcə olaraq görmək lazımdır. 100 dəfə danışmaqdansa, işitməkdəsə, elə görmək yaxşıdır. O gəncin adı Əli İmamverdiyevdir. Gedək daha yaxına tanışmaq. O vezibəti mən sürə biləcəm mi, yoxsa yox? Gedək görək. Gedək görək. Salam Əli, necəsiniz? Salam, çox sağ olun, xoş gəlmişsiniz. Biz sizinlə sonuncu və görüşəndə siz Bakıya gedirdiniz, yenə də vezibətlə tur eləyirdiniz. Qardaş, bu Bakıdan qayıdandan sonra bu nə xəbərlərdir yayıldı, bu nə məsələdir, bu nə haqqı hesabdır? Ülviyyə xanım, xoş gəlmişsiniz rayımıza. Bir daha sizləri görməyə xoşdur. Biz keçən il sizinlə rastlaşanda Bakıya tərəf gedirdik, yəni əlamətdar günlərdə müxtəlif yerlərə gedirik. Bu dəfə isə Balakənə getməyə hazırlaşırıq. İnşallah, sağ salamat yolunuz Balakənədir. Hələli isə ötən verişimizdən bir qısa xatırlatmaya gedək. Əli İmamverdi, xoş gəlmişsiniz İsmailiyə. Çox sağ olun. Siz İsmailda yaşayırsınız yoxsa? Bəli, İsmailda yaşayıram. İsmailin harasındasınız? Hansı kəndindəsiniz? Özündəsiniz? Qalacıq kəndindən. Qalacıq kəndindən burada salamlarımı göndərim. Dünya Azərbaycanlılarının həmləri gündən siz etdiyim Belarüşdəyəm. İlk öncə 22 iyun ordumuza dəstək məqsədilə verə yürüş etmişdim. Hazırda isə ikinci İsmaildən paytaxt Bakıya verə yürüşümü davam etdirirəm. Əli. Üzür istəyirəm Ülfə xanım. Təbrik edirəm yeni işinizə, yeni o belə uğurlarınıza görə. Bu dəfə deyəndə haçan nəzərdə tutursunuz? Bəlkə yollar qar boran oldu, nə olacaq?
Bizi sizin fərqi yoxdur. Yəni, maşallah. Onlar da zəhmətkeş ulduzlar kimidir. Bizi heç bir zaman nə qar, nə boran, nə yağış, nə soyuq qarşımıza ala bilməz, bizi qorxuda bilməz. Səbətçilər. Bəli, onlar da zəhmətkeş və səbətçilərdir. Ay Əli, o ixtiranıza baxmaq olar. Olar. Gəlin. Əli, ötən dəfə aşıq Vüqar bilirsiniz, sizin sürdüyünüz idarə eləliyiniz hesabiyyəti idarə eləmişdi. Bəli. Aşıq. Can. Mən baxıram ki... Sizdən sonra bu oldu ya, bu ixtira mən ya. Mən belə baxıram ki, belə məyə boydadır. Yo, yəni nəzərinizə çatırım ki... 2 cm-dir. 1.70. Siz inandırım ki, mən onu üstə çıxardan olsa sürərəm onu. Mən ora çıxsam sürərəm onu. Nə deyirsiniz Əli? Yo, çatın daha... Aşıq, siz elə bizə lazımsınız. Sən Allah, yaxşı da, sizin xətirizə, yoxsa çanda onu mələdmişdim o velosiped. Ay Tura, sizin velosipedlə aranız necədir? Yaxşıdır əslində, yəni sağlamlıqdır hər bir insan üçün. Sağlamlıq deyəndə baxır kimi üçün, idarə eləyən üçün düzdür. Sağlamlıqdır, amma mənim kimi idarə eləyə bilməyənlər üçün təbii ki, bu xəsarətdir. Əlbəttə ki, təbii ki, gərək bacarasan ki, onu istifadə eləyəsən və belə bir velosiped mən etiraf edim ki, birinci səfərdə görəm, maşallah. Hamı birinci səfərdə görür, çünki bu Azərbaycanda ilkdir, düzdür Əli? Bunu internet saytlarından görüb, yəni bir həftə ərzində ərsə gətirmişəm. Hazırda yəni Azərbaycanda yoxdur, ilk dəfədir. İnşallah. Dünyada neçə dənə bunu? Dünyada biraz var. Ay, çox olmasa da, çox deyil dünyada. Bəs dünyada ən hündür velosiped neçə metrdir? Neçə mərtəbədir? Bu 2 mərtəbədir. 6-7 mərtəbə olmaz səhv eləmirəmsə. 6-7 mərtəbə onu necə idarə edirlər? Onu acayla divara söküb. Onu paraşutla sürəsən yerə də. Başqa variantı yox. Doğrudan da ki, ay Əli. Bəs hündürlüyü qalxdıqca təkərin diametrinin fərqi var, yoxsa eyni təkərdə sürmək olur? Eyni təkərdə sürmək olur. İnşallah bunu 3 mərtəbə, bir də hazırda bu sadə versiyada yığılıb. İnşallah bunu sürət versiyasında, skorsunu versiyasında yığmaz sənə. Mən bir sual verəcəm sizə. Yəni bunun özəlliyi nədədir? Özəlliyi, çətinliyi və özəlliyi nədədir? Yəni? Çətinliyi var. Çətinliyi var, yəni... Binib düşməyi, bir də yıxılma təhlükəsi çoxdur. Yəni hər yerdə sürmək olmaz. Velosiped sürənlər üçün bir vəsiqəsi lazımdır. Məsəl üçün avtomobil idarələr üçün sürücülük vəsiqəsi var. Xarici ölkələrdə lazımdır, ancaq hazırda ölkəmizdə xeyir lazımdır. Yox, əslində bana nə xoşuma gəldi ki, mən bilirəm ki, artıq sizin o velosiped turlarınız əməli başda qüvvəyə minib belə rəsmiləşib, düzdür, düz eşitmişəm. Bəli, bəli. Özüm tezliklə gəlmişəm. Federasiyada kurs keçmişəm. İnşallah birinci dərəcəli, yəni məşqçi kursuna qayıtmışam. Məşqçi kimi də inşallah fəaliyyət göstərəcək. İnşallah, artıq tələbələriniz də vardır. Bəli, bəli. Yaxşı, qardaş, biz sizi yola salmaq istəyirik. Odur ki, haydi yiğidlərim, yəhərliyin atlarınızı və buyurun, sağ-salamat yola.